Ramazan ayı oruç bunu məşq eləmək üçündür. Ramazan ayını bunun üçün vacib buyurublar. Alimlərdən biri deyir ki, hamımız ziyafətə dəvət olunmuşuq. Duitun fihi ila ziyafətillah, Peyğəmbər buyurur. Hamımız ilahi ziyafətə dəvət olunmuşuq. Amma buyururdu ki, kimdə bir zərrə həvai nəfs varsa, o Allaha qonaq ola bilməyəcək. Savab qazanacaq, oruç tutacaq, bağışlanacaq. Amma ziyafət başqa şeydir. Bu ziyafətdən tam mənada faydalanmaq üçün həvai nəfsi əzmək lazımdır. Əzdiyin qədər faydalanacaqsan. O çox çətin işdən danışacaq. Ən çətin işdən danışacaq. Bax, bu sözümün də məsuliyyətini bilirəm. Dünyada elə bir işdir ki, bundan çətin iş yoxdur. Hərdən soruşurlar da, ən çətin iş nədir, ən asan iş nədir? Mən sizi tam əmin edirəm. İnsan üçün dünyada ən çətin iş nəfslə mübarizədir. Ən çətin iş, bundan çətin məsələ yoxdur. Hədislərdə var, bir adam tək başına bir şəhəri fəth eləmək nə qədər çətindirsə, nəfslə mübarizə o qədər çətindir. Ondan da artıq çətindir. Elə bir dənə adam gəlib Bakını fəth eləməyə. Nə qədər çətin məsələdir. Hədis buyurur ki, bir adamın tək başına bir şəhəri fəth eləməsindən daha çətindir öz nəfsi ilə mübarizə aparması. Bu heç filmlərdə də mümkün deyil, də məsələn? Heç Hollywood da bunu da eləməsi, bir adam gələ bir şəhəri fəth eləyə. Amma hədislər vurur ki, bu ondan da çətin məsələdir. Ramazan ayda ilk növbədə mübarizə ayıdır. Soruşsalar, Ramazan ayı nə ayıdır? İbadət ayı, dua ayı, Quran oxumaq ayı, bunlar hamısı var. Amma Ramazan ayı nəfslə mübarizə ayıdır. Nəfslə mübarizə aydır. Yəni, çox cəhətlər var. Tövbə ayı, məğfirət ayı, bərəkət ayı, rəhmət ayı saymaq olar. Amma bir cümlə ilə desək, biz nə eləməliyik? Onun ən birinci söz budur ki, Ramazan ayı nəfslə mübarizə aydır. İlk növbədə. Özdə bu mənada yox ki, yemək yeməyəcəm, nəfslə mübarizə aparacaq. Yox, sözün dərin mənasında. Sözün dərin mənasında. Nəfslə mübarizə o saat deməyin ki, hə, deməsən, neçə saat yeməyəcək, içməyəcək, mübarizə. Bunu nəzərdə tutmuram. Dərin mənada, Ramazan ayı hər mənada nəfslə mübarizə aydır. Nəfsi vurub əzmək aydır. Özünüz yollar tapın. Hər şey lazım deyil, burada ehkamın içində axtarasız. Ramazan ayı ehkamdan ibarət deyir, orucu pozan şeylər filan-filandır. Və yaxud hətta belə deyərəm, bəlkə min deyəcəm, belə deməmişəm ki, Ramazan ayı hətta təkcə günahı tərk eləmək ayda deyil. Ramazan ayı sözün bütün mənalarında nəfslə mübarizə ayıdır. Hər ədə onun üçün fərqli bir taktika fikirləşə bilər, özü-özünü yaxşı tanıyır, haradan bunu vurum. Bu, Ramazan ayının əsas məşqlərindəndir. Cihadların hamısından ən çətin cihad Peyğəmbər buyurur budur. Ən böyük cihad budur. Düşmənlə üz-üzə gəlib döyüşməkdən çətindir. Bunda qalib olmalısan ki, orada hər halda qalib olasan. Daxili cihadda qalib olmalısan ki, orada ölsən də qalibsən, qalsan da Kərbəladaşı kimi. O daxili cihadda qələbə çalmaq. Buna doğrudan da böyük kişilik və mərdlik istəyir. Bu az adam da var. Qılınc götürmək, avtomat götürüb döyüşürlər. Lap haqq uğrunda, torpaq uğrunda, vətən uğrunda bunlar hamısı yaxşı işlərdir. Əgər hədəf Allahdırsa, ilahi dəyərlərdirsə. Amma ən böyük şücayət tələb olunan yer insanın içində olan döyüş meydanıdır. Burada xüsusi şücayət və məharət lazımdır. Hər kişi bu mübarizədə qələbə çala bilmir. Ən böyük hünər budur. Bir an qəflət edirsən, elə bir vəziyyət döyübüz. Bir an göz qırpımı qəflət edirsən, nəfs hücum edir. Oradan vurursan, buradan hücum edir. Belə bir təsəvvürdə olun və belədir də. Və elə amansız vurur adamı ki, rəhm eləmir adamı. Elə amansız vurur ki. Bəzi adam hiss eləmir. Diqqət eləyəndə hiss eləyirsən ki, gör necə incə yerlərdən yollar tapır məni vurmağa.
Bir yerden yolun bağlıysan gözlemediğin bir yerden həmlə eləyir. Bu nəfslə öz vəziyyətinizi belə hiss eləyin. Bu hissiyatla yaşayın. Bu din bundan, bizdən bunu istəyir. Biz belə yaşayırıq, belə düşünürük. Hər an deyir, diqqətli ol, hər an. Elə bir ki, bəzi adamlar var, gizlənə-gizlənə yaşayır və yaxud da məsələn, bilir ki, hər vaxtı düşməni var bu insanın, buna hücum eləyəcək. Hər məqamda. Ondan da daha ağır vəziyyətdir, ehtiyatlı olmalıdır insan öz nəfsinlə. Əsas iş insanın budur. Dedim, yadınızdadırsa cümə günü. Bir alimdir, gedir minbərdə bir neçə gün danışır, minbəri yaxşıdır, çox şan şöhrəti yayılır, təriflirlər. Ki gözəl danışır filan, cəmaat tökülür gəlir möcüzəsinə, adamlar çoxalır, 4-5 gün belə davam eləyir, deyir ki, möcüzəni saxlayıram, da davam eləmirəm. Niyə görə? Deyir, eşitdim, məni təriflədilər, gördüm, kef eləyir nəfsim. Kef eləyir, ona görə də mənə lazım deyil bu. Bizi tərifləyəndə dayı da həvəsə gəlirik ki, gedək, tərifləməyəndə deyir, işimizi saxlayırıq, bunda əksidir. Demirəm, hər işdə bizi təriflətlər işi diyandıraq, yox. Yəni, əsas iş budur. Nəfs keyf elədirsə, vəziyyət təhlükəlidir. 100 adam hidayət olacaq, milyon adam hidayət olacaq. Bundan önəmli budur ki, bu meyil, istək var içərdə, o başladı keyf eləməyə. Niyə istəklə mübarizə bu qədər mühümdür? Niyə görə? Niyə istəklə mübarizə bu qədər vacibdir? Xoşum gəldi, yəni keyf elədim. Özümə ləzzət elədi, burada deyir, dərhal saxlayıram, da sabahdan danışmayacağım. Neçə ay daha heç ümumiyyətlə din haqqında danışmır ki, o məsələni tənzimləsin. Bir dənə hədis oxuyub sözümü tamamlayıram. Bir hədis oxuyub sözümü tamamlayıram. O hədis həm Peyğəmbərdən gəlib bu oxşar hədislər, həm Həzrət Əl-Əleyhissalamdan, digər imamlardan da. Deyəsən, İmam Baqir ə.səlamdan da, İmam Musa ibn Cəfər ə.səlamdan. Bu hədis təxminən cüzi fərqlərlə demək olar ki, bunların hamısından nəql olunub. Bu hədis hamısı neçəsindən nəql olunubsa, hamısı andla başlanır. Hədisi qudsidir, Allahın sözüdür. Allah sözüdür. Allah andla danışır, özünə and içir, öz izzət və cəlalına. Mən bunu oxuyub sadəcə sözümü yekunlaşdıracağım. Hədis belədir ki, qalə Allah Əzzə və Cəl, Allah Əzzə və Cəl buyurur, və izzəti və cəlali və əzəməti və bəhai və uluvvi irtifai. And olsun izzətimə cəlalıma, Allah andan başlayır. O əzəmətdə Allah başlayır andır. And olsun izzətimə cəlalıma, and olsun əzəmətimə, dəyərimə, and olsun məqamımın genişliyinə. Andla başlayır. Da ərəbcəsini oxumuram, vaxt uzalmayam. Elə tərcüməsini deyirəm. Deyir, mənim bəndəm, mənim bəndəm. Bir işdə, bir məsələdə cəmi. Mənim istəyimi öz istəyindən üstün tutsa, fi şeyin min əmri dünya, cəmi bircə işdə, bircə məsələdə. Ürəyi çox istəyir, ürəyi çox istəyir. Mən deyirəm, eləmə. Bircə məsələdə. Deyib, bu yerdə ürək istədiyinə yox desə, amma ürək istəyir. Ola bilər, bəzi günahlar var, mənim ürəyim istəmir onu eləmək. Ya bəzi işlər var, ürəyim istəmir. Biz o sadoları hesablayıb yazırıq özümüz üçün ki, biz filan-filan əməllər eləmirik. Allah başqa cür hesablayır. Deyib, bircə dənə işdə. Ürək bərk istəyir eləmək, mən deyirəm eləmək. Bir işdə mənim dediyimi götürür. Öz istəyinin əksinə gedir. Allah buyurur ki, and içir, izzət və cəlalıma and olsun. Bunlara dedim, and olsun, onu aləmdən ehtiyatsız edərəm. O qəni olar. Yəni, dünya ayağının altında qalar, ehtiyatsız olar. Onun bütün səyini, zəhmətini, fikrini, zikrini ahirətə yönəldərəm. Yəni, ən böyük himməti ahirət olar. Kumeyl duasında necə görürsən, o Həzrətəlinin himməti budur ki, həbni səbərtu alə əzabi, keyfə əsbiru alə firakik, indidən oranın dərdin çəkir ki, birdən dözdüm sənin əzabıva, ayrılığa necə dözüm, cəhənnəmə necə dözüm, bir-bir o hallardan danışır. Deyir ki, kim bir işdə tərk eləsə,
mən istəyəni eləsə, öz istəyini tərk eləsə, onu ehtiyatsız eləyərəm, onu ahirət əhl eləyərəm. Zəmməntus səmavatu vəl ərz rizqəhu. Yer, göy onun ruzusunun zamini olar. Yəni, hər şey onun xidmətində olar, sözün qısası. Hər şey onun xidmətində olar. Mən ona arxa dayaq olaram və dalıca əlavə eləyir ki, haradasa da səhvi olsa, xətası olsa özüm düzəldərəm. Yəni bir cümlə ilə də söyləyir. Allah deyib, bir yerdə mən deyim eləmə, sən də bərk istəyəsən, amma eləməyəsən, sırf buna görə ki, Allah deyir, olmaz. Allah buyurur ki, onda mən sənə arxa olaram, dayaq olaram, dünyanı ayağının altına tökərəm, hər şey səndən aşağıda qalar, ahirət əhli olarsan, səhvlərin olar həyatda, nöqsanların olar, o səhvlərdən qoymaram zərbə alasan, özüm islah eləyərəm. Sən səhv buraxarsan, mən düzəldərəm. Yəni, dünya sənin qulluğunda olar. Bu bir dənə, deməli, biz bir dəfə də belə şey eləməmişik ki, bu nimətlər bizim əlimizə gəlib çatmayıb. Görünür ki, eləməmişik. Biz inersiya üzrə hərəkətdəyik, gündə gedirik namaz qılırıq, gedirik işimizə, gəlirik Ramazana oruç tuturuq, amma yox, mübarizə meydanına girməmişik, mübarizə meydanına girməmişik və bu çox önəmlidir. Bizim bəzən yaxşı işlərimizdə ürəyimizin istədiyinə görə eləyirik. Ürəyimizin istədiyinə görə. Bizim mescidə gəlməyimiz də hərdən, nə bilim mən, oruç tutmağımız da, namaz qılmağımız da, ziyarətə getməyimiz də, elə ancaq ürəyimiz istədiyi şeylərdir, ürəyimiz istədiyinə görədir. Biz ürəyimiz istəyən adamlarla otururuq, biz ürəyimiz istəyənləri yiyirik, biz ürəyimiz istəyən, hər şey istəyirik ki, bizim ürəyimiz istəyən kim olsun. Amma bu ürəyimiz istəyənlə mübarizə bütün həyatın fəlsəfəsidir.